Milli Məclisin Novruz tətilindən sonra ilk iclası keçirildi. İclasda əvvəlcə gündəmdə olan mövzular müzakirə edildi. Bildiyiniz kimi, dünən ölkəmizdə Azərbaycanlıların soyqırımı günü qeyd edilmişdir. Erməni şovinistlərin vəhşiliyin qurbanı olmuş 10 minlərcə günahsız insanın xatirəsi ehtiramla yad edilmişdir. Hörmətli deputatlar, Azərbaycan Respublikasının Prezidenti Müzəffər Ali Başkomandanı İlham Əliyevin rəhbərliyi ilə 2-ci Qarabağ müharibəsində və antiterror əməliyyatlarında əldə edilən tarixi qələbələr nəticəsində dövlətimizin ərazi bütövlüyü və suverenliyi tam bərpa olunmuş, erməni ekspansionizminə sarsıdıcı zərbə endirilmişdir. Son 200 ilə yaxın dövrdə məruz qaldığımız torpaq itkiləri, etnik təmizləmələr və soyqırımlar silsiləsinə son qoyulmuşdur. Biz əminik ki, bütün bunlar xalqımıza qarşı yeni soyqırımı cinayətlərinin baş verməməsinə ən yaxşı təminatdır. Millət vəkili Nizami Səfərov Avropa İttifaqının dırnaqarası müşahidə missiyasının fəaliyyətindən danışdı və onun addımlarını təxribat adlandırdı. De facto ölkəmizə qarşı belə bir təxribat vasitəsi şübhəsiz ki, heç bir nəticə verə bilməz. Çünki Azərbaycan 30 ilə yaxın bir müddətdən sonra işğal altında olan torpaqlarını azad edərək ərazi bütövlüyünü və suverenliyini tam bərpa etmişdir. Azərbaycan iqtisadi, siyasi və hərbi baxımdan Cənubi Qafqazın ən güclü dövləti olaraq beynəlxalq miqyasda ciddi söz sahibidir və bütün məsələləri iki tərəfli müstəvidə birbaşa müzakirə edərək həll olunmasına üstünlük verir. Digər tərəfdən 30 illik müddət nümayiş etdirdi ki, tarixə qovuşan silahlı münaqişənin həllində beynəlxalq vasitəçilər və xüsusilə də ATƏT Minsk qrupu heç bir nəticə əldə etməyib. Maraq doğuran cəhət həmçinin ondan ibarətdir ki, hazırda Avropa İttifaqının hətta regional problemlərin həllinə təsiri 0 dərəcəsindədir və bunu həmin birliyin Rusiya və Ukrayna arasında mövcud olan silahlı münaqişənin həlli üçün Amerika Birləşmiş Ştatları ilə Rusiya Federasiyası təmsilçilərinin apardıqları danışıqlara ümumiyyətlə iştirak etməməsi açıq-aşkar nümayiş etdirir. Deputat Tural Gəncəliyev isə Almaniyanın Alman dalğası Deutsche Welle İctimai Yayımçı Qurumu tərəfindən martın 30-da efirə verilmiş verilişə münasibət bildirdi. Deutsche Welle kanalında, məşhur kanalda bildiyiniz kimi bir neçə gün bundan öncə bizə qarşı bir təxribat xarakterli sənədli film də yayımlanmışdır. Və hesab edirəm ki, həmin o sənədli filmlə də bağlı müvafiq addımlar atılmalıdır. Çünki mövcud olmayan qondarma rejim, onun bayrağı, Qarabağda erməni sakinləri kimi dırnaqarası mövzuları təzədən qabartmaq Ermənistana, Ermənistandakı revanşist qüvvələrə əlavə güc verir. Məsəl üçün, bir neçə gün bundan öncə Ermənistanın Xarici İşlər Naziri öz İranlı həmkarı ilə mətbuat konfransı keçirərkən yenidən ölkəmizə qarşı bəyanatlar səsləndirmişdir. İddia etmişdir ki, güya Azərbaycan sülh prosesində yeni iddialar irəli sürür, sülh müqaviləsinə yeni bəndlər əlavə eləyir. Bu absurd fikirləri səsləndirmişdir. Ancaq Ermənistan tərəfi unudur ki, əksinə Azərbaycan məhz elə birinci sülh müqaviləsinin layihəsini təklif edən tərəf olmuşdur. Biz münaqişənin ağır mirasları olan elementlərin ümumiyyətlə silinib tullanmasını istəyirik. Məsəl üçün, Minsk qrupu kimi institutun ləğv edilməsi, onun heç vaxt qaldırılmaması, beynəlxalq məhkəmələrdə qarşılıqlı iddiaların irəli sürülməməsi kimi məsələlər, Ermənistan konstitusiyasından təbii ərazi iddiasının aradan qaldırılması kimi məsələləri biz konstruktiv hesab edirik. Bunların qarşılıqlı olması üçün Ermənistan tərəfi hərəkətə keçməlidir. Milli Məclisin üzvü Ceyhun Məmmədov ABŞ-nin Dini Azadlıq Komissiyasının bu günlərdə dünyada dini azadlıqların vəziyyətinə dair dərc etdiyi növbəti illik hesabatını qərəzli adlandırdı. Əvvəlki illərdə olduğu kimi bu dəfədəki hesabatda da həqiqəti əks etdirməyən bir çox məlumatlar əksini tapıb. Ümumilli lider Heydər Əliyev tərəfindən qoyulan Prezident İlham Əliyevin uğurla davam etdirdiyi siyasət nəticəsində bugün Azərbaycan dünyada tolerantlıq və multikulturalizm mərkəzlərindən birinə çevrilib. Bugün nəinki Azərbaycanda fəaliyyət göstərən bütün dinlərin etiqad azadlığı təmin olunub. Hətta onlar arasında fərq qoyulmadan hər birinə davamlı olaraq dövlət büdcəsindən maliyyə ayrılır. Bu dəfələrlə ölkəmizdə səfərdə olan müxtəlif ölkələri təmsil edən dini liderlərin Azərbaycanın xaricə idxal edə biləcəyi sərvətlərdən birinin tolerantlıq və multikulturalizm olduğunu söylədiklərinin biz şahid olmuşuq. Bu dünyanın çox az ölkələrində rast gəlinən azsaylı faktlardandır. Daha sonra deputatlar gündəlikdə olan 15 məsələnin müzakirəsinə başladılar.